Salam, saat 18-də olan xəbərlər buraxılışına baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Qətər OPEC-i tərk edir. Dağlıq Qarabağ münaqişəsi ədalətli həllini tapmalıdır. Georgi Tseriteli. Eldar Mahmudov məhkəmədə ifadə verib. İndi isə daha ətraflı. Qətər neft satışı ilə məşğul olan beynəlxalq təşkilat OPEC-i tərk edir. Qətər neft satışı ilə məşğul olan beynəlxalq təşkilat OPEC-i tərk edir. CNBC xəbər verir ki, bu barədə ölkənin energetika naziri Siyad Əl-Kabi mətbuat konferansında bildirib. Qərar 1 yanvar 2019-cu ildən etibarən qüvvəyə minəcək. Addımın texniki və strateji dəyişiklik olduğu bildirilib. Gürcüstan Parlamentinin Xarici Əlaqələr Komitəsinin 2018-2020-ci illər üçün strategiya və fəaliyyət planında Cənubi Qafqaz regionunda əməkdaşlığın dostluq əlaqələrinin möhkəmləndirilməsi və daha da genişləndirilməsi məsələlərinə xüsusi yer verilib. Sənəddə regiondakı münaqişələr də diqqət mərkəzindədir. Bu sözləri ATƏT-in Parlament Assambleyasının sədri, Gürcüstan Parlamentinin deputatı Georgi Tseriteli söyləyib. ATƏT-in Parlament Assambleyasının sədri, Gürcüstan Parlamentinin deputatı Georgi Tseriteli deyir ki, münaqişənin ədalətli həlli regionun hər tərəfli inkişafında mühüm rol oynayacaq. Gürcüstan Parlamentinin Xarici Əlaqələr Komitəsinin 2018-2020-ci illər üçün strategiya və fəaliyyət planında Cənubi Qafqaz regionunda əməkdaşlığın dostluq əlaqələrinin möhkəmləndirilməsi və daha da genişləndirilməsi məsələlərinə xüsusi yer verilib. Sənəddə regiondakı münaqişələr də diqqət mərkəzindədir. Bu sözləri ATƏT-in Parlament Assambleyasının sədri, Gürcüstan Parlamentinin deputatı Georgi Tseriteli söyləyib. Bugün Azərbaycan, Türkiyə və Gürcüstan arasında əlaqələr bütün sahələrdə, o cümlədən parlamentlər arasında münasibətlər çox yüksək səviyyədədir. Məlumdur ki, Dağlıq Qarabağ münaqişəsi səbəbindən Azərbaycan və Ermənistan arasında normal münasibətlərin qurulması hələlik mümkün deyil. Buna nail olmaq üçün ilk növbədə problem öz ədalətli həllini tapmalıdır. Bunun üçün də beynəlxalq təşkilatlar məsələyə yanaşma tərzini dəyişməlidirlər. Münaqişə ədalətli həll olunduqdan sonra Azərbaycan, Gürcüstan, Türkiyə və Ermənistan arasında münasibətlər normallaşacaq, sabitlik yaranacaq və bu da öz növbəsində regionun hər tərəfli inkişafında mühüm rol oynayacaq, deyə Tseriteli vurğulayıb. Eldar Mahmudovun şəriki, sabiq naziri milyonlarına nəzarət etmiş Sahib Ağayevin məhkəməsi davam etdirilir. Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə ittiham edilərək hakim qarşısına çıxarılan Sahib Ağayevin cinayət işi üzrə məhkəmə iclasına hakim Samir Əliyev sədrlik edib. Məhkəmənin baxış iclası keçirilərkən hakimlər heyəti belə qərar qəbul edib ki, proseslər bundan sonra qapalı keçirilsin. Eldar Mahmudovun şəriki, sabiq nazirin milyonlarına nəzarət etmiş Sahib Ağayevin məhkəməsi davam edir. Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə ittiham edilərək hakim qarşısına çıxarılan Sahib Ağayevin cinayət işi üzrə məhkəmə iclasına hakim Samir Əliyev sədrlik edir. Məhkəmənin baxış iclası keçirilərkən hakimlər heyəti belə qərar qəbul edib ki, proses bundan sonra qapalı keçirilsin. Bildirək ki, bu iş üzrə zərər çəkmiş tərəflər Vergilər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətidir. Külli miqdarda mənimsəmədə və vergidən yayınmaqda təqsirləndirilən Sahib Ağayev barəsində cinayət işinin əsas diqqət çəkən məqamı Eldar Mahmudovun bu iş üzrə şahid qismində dindirilməsidir. Sabiq MTM başçısı şahid qismində ona görə dindirilib ki, onun rəhbərlik etdiyi nazirlikdə dövlət əhəmiyyətli layihənin icrası üçün ayrılan vəsaitin 30 milyona yaxını mənimsənilib və başqa bir şirkətin hesabına köçürülərək ölkədən çıxarılıb. İttihama görə, Sahib Ağayevin rəhbərlik etdiyi şirkət 2015-ci ildə Bakıda keçirilən Avropa oyunları ərəfəsində Milli Təhlükəsizlik Nazirliyinin istəyi ilə təhlükəsizliyin təmin edilməsi məqsədi ilə xüsusi avadanlıqların gətirilməsi və həmin sisteminin qurulaşdırılmasını həyata keçiribmiş. İmzalanmış müqavilə şişirdilərək 30 milyon manat Sahib Ağayevin xarici şirkətinin hesabına köçürülüb. Bu işdə Sahib Ağayev ilə yanaşı Kanada vətəndaşı Kazim Askarinin də adı çəkilir. Sahib Ağayevin və ona himayədarlıq edənlərin əməli MTN ləğv edildikdən sonra üzə çıxıb. Bundan sonra Sahib Ağayev axtarışa verilib. O, Qazaxıstanda saxlanılaraq Azərbaycana gətirilib.
Gürcüstanın müxalif güc birlikdədir seçki bloku Tiflisdə izdihamlı mitik keçirir. Aksiyada çıxış edən Birləşmiş Müxalifətin prezident seçkisindəki namizədi Qriqol Vaşadze bildirib ki, iqtidar xalqın iradəsinin əksinə seçkini saxtalaşdırıb, demokratik prosesə ağır zərbə vurub. O seçki prosesi zamanı baş verən saxtakarlıqlardan danışaraq Gürcü Arzusu Partiyasını ölkənin müstəqilliyinə ciddi təhdid adlandırıb. Gürcüstanın müxalif güc birlikdədir seçki bloku Tiflisdə izdihamlı miting keçirir. Vahid Milli Hərəkət Partiyasının mətbuat xidmətindən verilən məlumata görə aksiyaya 10 mindən çox vətəndaş qatılıb. Aksiyanın əsas tələbi erkən parlament seçkisinin keçirilməsidir. Aksiyada çıxış edən Birləşmiş Müxalifətin prezident seçkisindəki namizədi Qriqol Vaşadze bildirib ki, iqtidar xalqın iradəsinin əksinə seçkini saxtalaşdırıb, demokratik prosesə ağır zərbə vurub. O seçki prosesi zamanı baş verən saxtakarlıqlardan danışaraq Gürcü Arzusu Partiyasını ölkənin müstəqilliyinə ciddi təhdid adlandırıb. Başadzı bildirib ki, ölkədəki durumu dəyişmək Gürcüstanda sivil düzənə qaytarmaq üçün qısa zamanda parlament seçkisi keçirilməlidir. Aksiyaya Hollandiyadan canlı qoşulan eks-prezident Mikhail Saakashvili ilə seçki saxtakarlığı üçün bütün məsuliyyətin Zina Ivanishvili'nin üzərində olduğunu deyib. O bildirib ki, Ivanishvili seçkinin azad və ədalətli keçirilməsinə Gürcüstanda törətdiyi cinayətlərə görə ədalət məhkəməsindən yaxasını qurtara bilməyəcəyi üçün mane olub. Saakashvili partiya mənsubiyyətindən asılı olmayaraq bütün vətəndaşları kütləvi aksiyalara dəstək verməyə çağırıb. Eks-prezident bildirib ki, ölkə çox həlledici mərhələyə qədəm qoyub. Ya avtoritarizm möhkəmlənəcək, ya da xalq qalib gələcək. O siyasi mənsubiyyətindən asılı olmayaraq bütün vətəndaşları ölkənin taleyinə biganə qalmamağa çağırıb. Prezident Georgi Margvelashvili medianın müxalifətin mitingi ilə bağlı suallarına cavabında bildirib ki, bu vətəndaşların seçki saxtakarlıqlarına etirazıdır. Onların əlindən sərbəst toplaşma haqqını heç kim ala bilməz. Bu saatlıq bu qədər. Sağ olun.